Dəyərli Avto Amerika saytının izləyiciləri, hər birinizi yenidən salam deyirəm. Buyur, ünvanımızı göstərirəm sizə. Patandart Maşın Bazarı, Avtosalon 23 və sizlərə bugün yeni gəlmiş Amerikadan Hyundai Accentimizi göstərirəm. Buyurun, baxın. 2020-ci ildə Accentimiz 90 min bir yol gedibdi, 144 min kilometr eləyir. Buyurub baxış keçirdim. Gəlib yerində də yoxlaya bilərsiniz. İstədiyiniz servisdə də aparıb yoxlaya bilərsiniz dostlar. Avtomobilimizi mühərrik hissəsini göstərirəm. Buyurun baxın. Saz vəziyyətdə sizlərə təqdim olunur. 1.6 benzin avtomatik transmissiyadır. Buyurub gəlib yerində baxış keçirdə bilərsiniz. Dostlar, hər birinizi dəvət edirəm bizim ofisdə bu gün bir neçə avtomobil var sizlərə təqdim etdim. Buyurub gəlib yerində hər birinə baxış keçirdə bilərsiniz. İstədiyiniz avtomobili saytın adından gələn müştərilərə xüsusi endirim edəcəyik. O yüzden gəlməmişdən saytın adından zəng edib və yaxud da yaza bilərsiniz. Beləliklə dostlar, bu avtomobilimizin də qiyməti 21.500 manatdır. Endirimdədir. Ünvanı xatırladıram. Buyurun gəlin. Avto Amerika yazsaz, Avto Amerika az yazsaz birbaşa ofisə yaxınlaşıb gəlin adı ilə gələ bilərsiniz. Dostlar, avtomobilimiz isə Hyundai Accent 2020-ci il 90 min millə yol gedibdir, 144 min kilometr eləyir. Buyurub gəlib yerində baxış keçirdə bilərsiniz. Avtomobilin içində göstərirəm indi sizlərə. Buyurun gəlin. Bu da sinifinin orta fuludur. Beləliklə dostlar, bu avtomobil haqqında da bu qədər. Əlavə informasiyası saytın adından. Saytda əlaqə nömrələrimiz var, ünvan var, mail var. Buyurub yazıb bizlərə müraciət edə bilərsiniz. Bu avtomobilin geniş informasiyasını da sizlərə təqdim edə bilərik. Buyurun, gördüyünüz kimi təkərləri də təzə təkərdir. O yüzden gəlib baxış keçirdi, ala bilərsiniz. Salon da gördüyünüz kimi səliqəlidir dostlar. Belə bu avtomobil haqqında bu qədər. Əlavə sualınız olsa bizə müraciət edə bilərsiniz. Onda xatırladım ki, Hyundai Accentimiz 2020-ci ildir. 1.6 benzin avtomatik transmissiyadır. Qiyməti 21.500 manat. Bugün endirimdədir bu avtomobil. Kim almaq istəsə zəng eləsin bizə. VIN kodunu göstərirəm. Buyurub baxa bilərsiniz VIN kodu ilə. Dostlar, bu avtomobil haqqında da bu qədər. Hər birinizin yolunuzu gözləyir, buyurub gəlib yerində baxış keçirdə bilərsiniz avtomobilimiz. Avtosalonda sizlərin yolunu gözləyir. Buyurun baxın. Avtosalon 23, Ünvan, Patandart Maşın Bazarı. Hər birinizin yolunuzu gözləyirik. Buyurub gəlib baxış keçirdə bilərsiniz. Sağ olun dostlar. Növbəti videolarda görüşərik.